Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bugünkü mövzumuz 10-cu sinif coğrafiya dərsinin olan mövzu 4 Yerim planetar inkişaf mərhələsi mövzusu olacaqdır. Çox vacib mövzulardan biridir. Odur ki, keçək mövzumuza diqqətli olaq. Deməli, birinci planetlərdən başlayır. Planetlərin inkişaf yolu müəyyən mərhələyə qədər eyni olmuşdur. Lakin onların sonrakı inkişafında Yer planeti digərlərindən fərqlənmişdir. Necə fərqlənir? Yerdə daha sonra bildik ki, həyat mövcuddur bu formada. Daxili planetlər və xarici planetləri ayırıb, ümiyyətlə biz planetlər mövzusunu 7-ci sinif dərsliyində çox ətraflı, geniş şəkildə öyrənirik. Sadəcə burada biz suallara uyğun olaraq yenə də ətraflı baxacağıq bunlara. Əvvəlcə görək daxili planetlər hansılardır? Merkuri, Venera, Yer, Mars. Görürsüz, ölçüləri kiçikdir. Və xarici planetlər hansılardır? Jupiter, Saturn, Uran və Neptun. Gəlin görək tapşırıqda nə istirib bizdən. Planetlərə aid olan əlamətləri yadınıza salın və cədvəl üzrə qruplaşdırın. Xarici planetlərə aid olan xüsusiyyətlər, daxili planetlərə aid olan xüsusiyyətlər və sırf yerə aid olan xüsusiyyətlər. Gəlin ona cədvəl üzərində baxaq. Deməli, xarici planetlərə aid olan xüsusiyyətlər hansılardır? 1. Ölçüləri böyükdür. Bəyəq şəkildə də göstərdiyimiz kimi, xarici planetlər daxili planetlərdən böyükdür. 2. Öz oxları ətrafında sürətlə fırlanırlar. Biz bunu 7-ci sinif dərsinə dönə-də dönə demişik, öz oxları ətrafında, deməli, sürətlə fırlanırlar. Yer ətrafında isə yere uzaq olduğuna görə zəif fırlanırlar. Peykləri də çoxdur. Qaz tərkibli idi. Əsas tərkibi də hidrogen və heliyumdan ibarətdir. Günəş ətrafında isə gördüyüz zəif fırlanırlar. Daxili planetlər isə bunların əksidir. Diametrləri kiçikdir, yəni çox böyük deyil. Bunlar öz oxları ətrafında zəif sürətlə fırlanırlar, lakin yer e, deməli günəş ətrafında sürətlə fırlanır, çünki günəşə daha yaxındılar. Peykləri bunlardan azdır və tərkibləri də bərkdir. Silisium və dəmirdən ibarətdir. Günəş ətrafında da sürətlə fırlanır, aidə məsələdir. Yerə aid olan xüsusiyyətlərə baxaq diametri 12756 kilometrdir. Öz ox ətrafında fırlanma müddəti 23 saat 56 dəqiqədir. Hətta saniyə də verirlər. 3-cü P2 aydır. Günəş ətrafında fırlanma müddəti, deməli, 1 ildir, yəni 365 gün 6 saat. Bəzən 366 gündə olur. Bu necə olur? 4 ildən bir 6 saatlar toplanır, 24 saatda bərabər eləyir. 24 saatda 1 ildir. Həmin o fevral ayının deməli 4 ildən bir dəyişməsi də bunun nəticəsində səbəbidir. 5-ci də həyat mövcuddur. Birinci ki, Yer digərlərindən fərqli olaraq həyatın mövcudluğu ilə fərqlənir. Burası mənəcə aydındır. Odur ki, keçək əsas mövzumuza. Yerin inkişafı iki mərhələyə ayrılır: planetar və geoloji. Bəli, planetar və geoloji mərhələyə ayrılır və görək planetar mərhələdə nələr baş vermişdir, geoloji mərhələdə nələr baş vermişdir. Çox vacibdir. Planetar mərhələdə Yer bir planet kimi formalaşmış, onun nüvəsi və mantiyası yaranmışdır. Gördük? planetarda yerin daha dərin qatları hansı ki keçmişdə yaranan, daha əvvəl yaranan nüvə mantiya yaranmışdır. Bu oldu planetar arxeolojiə keçirik. Geoloji mərhələ isə yer qabığının inkişafını əhatə edir. Yəni daha sonra olmuşdur. Yaranda ilk dövrə soyuq səma cismi olan yer Deməli, maqnetizm xassələrinə malik deyildi. Ona görə də onun səthinə çoxlu iri asteroidlər, digər səma cisimləri düşür və toquşmalar baş verirdi. Yerin maqnetizmi artdıqca onun səthinə düşən meteorit yağışları tədricən azalmışdır. <laughs> Bu belə. Yer planet kimi formalaşdıqdan sonra onun günəş və zərxu ətrafında sürətli hərəkəti başlayır. Yer özü ətrafında fırlandıqca mərkəzdən qaçma və mərkəzə qaçma güvvələrinin qarışıq təsiri nəticəsində sıxılır. Ağır elementlər burada diqqət eləyirik, ağır elementlər hansılardır? Dəmir, mis, nikel, plutonyum, uran və sair. Və onların birləşmələri yerin daxili qatlarını toplanaraq onun bəlk nüvəsini yaradır. Deməli, nüvə bək maddələrdən yaranmışdır. Hansı bək maddələr hansılardı? Dəmir, mis, nikel, plutonyum, uran və sair. Daha sonra e, nisbətən yüngül elementlər, alüminiumdur, magneziyum, silisium oksid və sair. Bunlar da deməli nə oldu? Yüngül elementlər oldu. Onlar birləşmələri ilə üst qatlarda cəmlənir və mantiyanı əmələ gətirir. Gördük, nüvə bərk maddələrdən yarandı, mantiya isə nisbətən yüngül elementlərdən, yəni alüminiumdan, maqnezium, silisium oksiddən məsəl yarandı. Burası da məncə aydındır. Davam edək. Sıxılma nəticəsində ilkin nüvədə və mantiyada yüksək təzyiq yaranmışdır. Bunun nəticəsində radioaktiv elementlərin, uran, radiyum, torium, plutonium və s. zəncirvari parçalanma reaksiyaları baş vermiş, temperatur artmışdır. Deməli, Radioaktiv elementlər bizdən belə bir sual da soruşula bilər. Hansılardır? Deyirik ki, uran, radium, torium, pultonium. Deməli, əlbəttə ki, sıxılma nəticəsində də temperatur artır. Bu da aydın məsələdir. Planetin daxilindəki mantiya maddələri əriyərək odlu kütləyə çevrilmişdir. Yerinin üst bərk qatı olmadığından ərinti maddələri səthə doğru maniyəsiz hərəkət etməyə başlamışdır. Nəticədə də bütün yer səthində kütləvi şəkildə lava püskürmələri baş vermişdir. Ayda da buna bənzər püskürmələr baş verdiyi üçün bu mərhələlərini yeri planetar inkişafının nəyə adlandırırlar? Ay yarası adlandırırlar. Deməli, hazırda Ayın səthinə soymuş lavalar, nəhəng vulkan kraterləri və konuslar qalmaqdadır. Biz bura kimi nə öyrəndik? Dedik, yerin inkişafı iki mərhələyə ayrılır. Planetar və geoloji. Dedik, planetar daha gədim mərhələdir, hansı ki, orada nüvəmə mantiya yaranmışdır. Və dedik, daha sonra geoloji mərhələ yaranır. Geoloji mərhələ isə daha sonra da yaranandır. Və dedik ki, Ə ümumiyyətlə nüvə və manto necə əmələ gəlmişdi? Dedik, yüksək sıxılma nəticəsində bək maddələrdən nüvə yaranır, nisbətən yüngül elementlər isə toplanır, nüvənin üstündə manto qatının əmələ gətirir dedik. Və dedik, radioaktiv elementlər var, hansılar da? Uran, radiyum, torium, pultonium bunlardır. Və eyni zamanda dedik ki, yer səthində kütləvi lava püskürmələri baş vermişdir və buna da ay erasında da lava püskürmələri, vulkan püskürmələri olduğuna görə, həmin mərhələyə yerin ay erası deyillər. Bu belə. Burda da Ay arasında yerdə kütləvi kraterlər baş vermişdir. Bunu sxematik şəkildə göstərir bizə. Davam eləyək, bu maraqlıdır. Ayda, Marsda Azərbaycanın alim və mütəfəkkirlərinin nəsadin Tusi, Nizam Gəncəvi, Hüseyn Cavid həmçinin müğənnim Üslim Ağamayevin adına kraterlər vardır. Bunu da öyrənirik. Yəni hansı e, mütəfəkkirlərin adına kraterlər oldu soruşula bilər. Ayda və Marsda Yer səthində püskürmələrlə çıxan lavaların ərinti materialları milyon illər ərzində tədricən soyuyaraq bazaltdan ibarət nazik ilkin yer qabığını əmələ gətirmişdir. Deməli, ilkin yer qabığı nədən ibarət olmuşdur? Bazaltdan ibarət olmuşdur. Birikdə ən altdakı qat bazaltdır, daha sonra üstünə granit gəlir, daha sonra da çökmə gəlir. Yer qabığının digər qatları olan çökmə və granit sxurlar hələ formalaşmamışdır. Dedik birinci niyə? Çünki birinci bazalt olmuşdur. Yer qabığında hər 100 metr dərinlikdə temperaturun təqribən 3 dərəcə C artması nə geotermik qradiyent deyilir. Çox-çox vacibdir. Geotermik qradiyent nə də desələr, 100 metrdə temperaturun 3 dərəcə C artması deyirik. E, bu belə. E, temperaturun 1 dərəcə C deməli artması üçün lazım olan dərinliksə geotermik pillə adlanır. Baxın, geotermik deməli gəlin işarə eləyək bunlara geotermik qradiyent və geotermik pillə. Bunları mütləq yaddımıza saxlayırıq, çünki bunlardan başqa buna oxşar anlayışlar da var. Biz bu gün bu ikisini yaddımıza saxlayaq ki, gələcəkdə də öyrənəcəyimiz şeylərlə bunları qarışdırmayaq. Deməli, geotermik qradiyent 100-də 3dür. Geotermik pillə isə 31, deməli 33-də 1dir. Bulan hər kəsin belə yaddımıza saxlaya bilərik ki, bunlar geo yer deməkdir də. Yerinin daxilinə getdikcə temperaturun artmasından söhbət gedir. Ona görə də bunlara geo deyirlər. Çünki digər ə, öyrənəcəyimiz nələrsə olacaq, onlarda geo deyil, başqa sözlər olacaqdı. Odur ki, bunları bucür yaddımıza saxlayaq. Deməli, temperaturun 100 metrdə ə, hər 100 metr temperatur deməli dərəcə artması geotermik gradient və atmosferdə bir artması isə geotermik pillə adlanır. Bu belə. İndi Yer qabığında geotermik pillənin orta qiyməti təqribən 33 metrə bərabərdir. Seysmik cəhətdən, baxın bu çox vacib cümlədir. Seysmik cəhtdən aktiv ərazilərdə geotermik pillə az olur. Qədim platformalarda və daimi donmuşluq rayonlarında isə nisbətən çox olur. Yer qabığında dərinliyə doğru temperaturun artmasının səbəbləri radiaktiv maddələrin parçalanması, sxurların sıxlığının və təzyiqinin artmasıdır. Deməli nə öyrəndik? Geotermik pillə dediyi 33-də 1 temperaturun artmasıdır və dedi ki, seismik cəhətdən aktiv olan ərazilərdə geotermik pillə az olur. Niyə görə? Çünki seismik zəfvətdən aktivdir. Təsəz orada toquşmalar, seismik hadisələr baş verir. Orda pildə qalın qala bilməz. Çünki dağılır, yenidən yaranır. Lakin qadın platformalar dedik ki, sabitdir. Orda heç bir proses baş vermir. Orda geotermik pildə qalınlıq və eyni zamanda daimi donmuş zonalarda da bilir ki, buz qatı da qalın təbəqə əmələ gətirir. Buralarda da deməli geotermik pildə qalın olur. Bu belə. Gəlin indi çox maraqlı məsələ var, ona baxaq. Yer qabığında 750 metr dərinlikdə səxurların temperaturu 38 dərəcə C olarsa, 50 metr dərinlikdə temperaturu hesablayın. Gəlin hesablayaq. Əvvəlcə biz 750 metr dərin, biri də var 50 metr dərinlik. 50 750-dən üstəddə hər halda. 750 daha dibdədir. Əvvəlcə gəlin bu dərinlik fərqini bir hesablayaq görək nə qədərdir. 750-dən əvvəlcə çıxırıq 50. Neçə qalır? 700 qalır, düzdürmü? Bu oldu 700 metr. İndi biz nə etməliyik? Həmin bu 700 metrdə biz dərini, deməli, səsni hesablamalıyıq, dərəcəni. Biz nə demişdik? Demişdik ki, hər 100 metrdə 3 dərəcə səsi artır. Deməli, 100-ü yazırıq, tənasüb quraq. 700 də metrin altına yazırıq da, burada 100 metr idi. 700 700 də də x yazırıq. Burdan tənasubu necə həll edərik? x bərabərdir 100 aşağıda yazırıq. 700 də 3-ə vururuq. Vur 3. Və bu nəçi eləyir? Burdan ixtisarlara aparırıq. 7, 7 dəfədə 3 21 dərəcə C eləyir. 21 dərəcə C. Biz tapdıq 21 dərəcə C. Bayaq nə dedik? Dedik ki, deməli, ə, 750 metr dərinlik daha dərinlikdir və dərniyə getdikcə hər şey artır. İndi biz 50 metr yuxarı qalxırıq da nisbətən 50 metrı get düzəldəndən yuxarıdadır. Odur ki, temperatur yuxarı qalxanda azalır. Bizdə verilmişdi 38 dərəcə C. Biz də tapdıq 21 dərəcə C. Nə etməliyik? Buranı silirəm, yenidən yazıram. Deməli, dərəcələri də bir-birindən, deməli, çıxmaq lazımdır. Tapdığımız 21 idi, verilən də 38 idi. 38-dən də çıxırıq 21-i. Bu nəçə eləyir? 17 dərəcə C. Məsələmizin cavabı oldu 17 dərəcə C. Ümid edirəm ki, hər kəsə aydındır. Odur ki, davam eləyək digər suallara, çünki digər suallar da maraqlıdır. Бақа. Verilən əraziləri geotermal pillənin 33 metrdən çox və ya az olmasına görə qruplaşdırın. Gəlin qruplaşdıraq. Biz nə deyirik? Dediq 33 metrdən əgər azdsa, oralar seismik cəhətdən daha aktivdir. Məsələn, Kordilyer dağları. Bu bizdən azı da soruşu çoxu da. Kordilyer dağları nədir? Seismik cəhtdən aktiv ərazi, düzdürmü? O zaman deyirik ki, o burada pillə 33 metrdən azdır. Bu az oldu. Şərqi Avropa birlik ki sabit ərazidir. Bu çoxdur. AP-nin yarmadasında 33-dən yenə də azdır. Çünki AP-nin yarmadası da seismik zonəyə düşür. Böyük çin düzəliyində yenə sabitdir. Ona görə 33-dən çoxdur deyirik. Yapən adalar yenə də ə, fəal hərəkətli olan hissələrdir. Buna da 33-dən azdır deyirik və qərb Avstraliyada Avstraliya ümumiyyətlə zəlzələ vulkan olmadığını bilirik. Ona görə də burada çoxdur deyirik. Deməli 33 metrdən çox olanlar hansılar oldu? Şərqa Avropa, Breçil, Zəngli və Qərbi Avstraliya. Az onlar hansılar oldu? Seysmik ərazilər, Kordilyer dağları, Apennin yarımadası və Yapon adaları. Gəlin buna da bir işarə qoyum, fərqləndirək. Hansı ki, Kordilyer dağları, Apennin yarımadası və Yapon adaları. Bu üçü dedik, az oldu qalanlar isə çox oldu. Bu da belə. Nə üçün? Deməli, müzakirə edirik. Nə üçün seysmik ərazilərdə və platformalarda geotermalik potensial müxtəlifdir? Nəyə görə müxtəlifdir? Çünki bayaq da dedik, Bir var ki, orada səismik cəhətdən aktiv ola, ə, hərəkətlər gedə və ə, ə, hər hansı bir, deməli, dağ mı, nəm mi, hamsı parçalana, yenidən əmələ gələ və ya hündürlüyü arta, azalə bu formada ə, fəal hərəkətlər baş verə. Bir də var ki, olduğu kimi durur, ə, məsələn, gədim dağlar. Orada heç bir hərəkət baş vermir. Yəni bir sözlə, reliefdən asıldır və səhurların içir keçirmə qabiliyyətindən asıldır deyə bilərlər və eyni zamanda vulkan püskürmələri də buna birbaşa təsir göstərir. Bu da belə. İndi burada da bir maraqlı ə, məlumat var, bunu da oxuyaq. Yəni bu da qarşımıza çıxa biləcək sual tiplərindən ola bilər. Carda yerləşən Tautona qızıl mədəni dünyanın ən dərin şaftı sayılır. 4500 metr Bütün digər kömür və filist şaxtalarında olduğu kimi, burada da temperatur 40 dərəcə, 40-60 dərəcə Selsiya. Görlüy nə qədər çoxdur. Rütubətliyi isə 100% çatır. Bütün təhlükəsizlik tədbirlərinin görülməsinə baxmayaraq, işci rayatı çox ağırdır. Hər il şaxtalarda orta hesabla 5-7 nəfər həyatını itirir. Taotona qızıl mədəninin şaxtası hardadır? Cardadadır. Bu da belə davam eləyək. Deməli, yer qabığının və mantiyanın yaranması planetin hər yerində eyni şəkildə baş verməmişdir. Məyyən hissələrdə ağır ərintimetallarının dərin qatlarda toplanması nəticəsində nəhəng çökəkliklər yaranmışdır. Digər tərəfdən də silikatlı sıxurlar səthə qalxaraq iri materik çıxıntılarını əmələ gətirmişdir. Tam bəlkə məmiş bazalt qabığının səthində milyon illər ərzində temperatur 100 dərəcə Selsiydən yüksək olmuşdur. Ona görə də püskürmə məhsullarının ayrılan suyu ancaq buxar halında olurdu. So, demək, soyyan lavanın tərkibindən ayrılan yüngül qazlar və su buxarı cazibə qüvvəsini təsir edir, yerin ətrafında toplanaraq əsasən sərbəst karbon qazından su buxarından ibarət ilkin atmosferi əmələ gətirmişdir. Bizdən bu soruşula bilər, ilkin atmosfer və yaxud ilkin okean necə əmələ gəlmişdir? İlkin atmosferin əmələ gəlmə ardıcıllığını abzasda öyrəndik. Dedik ki, vulkan püskürmələri baş vermişdir, yer səthini ətrafını bürümüşdür. Həmin o qazlar nəticəsində ilkin atmosfer yaranmışdır. Bu belə. Yer qabığının qalınlığı artıqca səthə çıxma çıxan lava püskürmələrinin həcmi azalmış. Birikdə yer qabığının qalını əgər artırsa, lava püskürmələrinin kənara çıxmağı qoymur. Nəticədə həmin püskürmələrin həcmi azalır və nəticədə havanın temperaturu aşağı düşməyə başlamışdır. Təqribən 4.5 milyard il əvvəl yer səthinin temperaturu xeyli aşağı düşmüş, su buxarının sürətli kondensasiyası nəticəsində buludlar yaranmış və bütün yer səthinə kütləvi yağışlar yağmışdır. Yer səthinə düşən sular nəhəng Çökək sahələri örtərək ilkin okeanı, ilkin okeana deyirlər, Pantalas deyirlər. İlkin okeanı, yəni Pantalası yaratmışdır. Deməli, birinci nə yarandı? Birinci ilkin atmosfer yarandı və onun sayəsində getdikcə temperaturun aşağı düşməsi nəticəsində nə oldu? Deməli, buludlar yarandı və buludlardan da yağış düşdü və onun sayəsində ilkin okean, Pantalas yaranmış oldu. Bu da mənəcə hər kəsə aydındır. Davam eləyə suallarımızla. Hazırda yer qabında baş verən vulkan püskürmələri yer təbəqələrində hərəkətlər yaradır. Ümumiyyətlə vulkan püskürmələri həm atmosferə birbaşa təsir göstərir, yəni mənfi təsir göstərir və eyni zamanda vulkan püskürmələri temperatura da təsir göstərir, yəni temperaturun qalxmasına səbəb olur. Müzakirə edin. Ay arasında baş verən vulkan püskürmələri proseslərinin atmosfer və hidrosfer təbəqələrinin yaramasındakı rolu ıı, hansı rol olmuşdur? Bəyəqdə dedik Dedi ki, əvvəlcə bu vulkan skürmələri çox olmuşdur və yerin ətrafını qazlar bürümüşdür. İlkin atmosfer yaranmışdır. Daha sonra dedik, yer e, səthi qalınlaşdığına görə artıq vulkan konuslar kənara çıxa bilmirdi və yer səthində o da çıxa bilmirdi. Temperatur getdikcə aşağı düşürdü və aşağı düşmə nəticəsində buludlar yaranırdı və buludların yaranmasından da yağışlar yağır, ilkin hidrosferi, e, yəni ilkin su dövrgəsini əmələ gətirmişdir. Bu belə. Yer planetar inkişafının sonunda formalaşan təbəqələr onun müasir biosfer, atmosfer və hidrosfer təbəqələrindən necə fərqlənir? Əvvəllər biz dedik ki, yerdə atmosfer də az idi. Ümumiyyətlə oksigen də varsa oksigen az idi. Müasir dövrdə isə çoxdur. Ümumiyyətlə çox fərqlənirdi. Keçmiş dövrdə məsələn okeanların tərkibində tərkibi indikindən eynidə deyil. Yəni çox fərqlər mövcud idi. Dünyokännəmələ gəlməsi yerin planetar inkişaf mərhələsinin sonu, həm də yerin geoloji inkişafının başlanğıcıdır. Baxın, bu cümləyə diqqət edirik. Dədik nə dedik? Dünyokännəmələ gəlməsi yerin planetar inkişafının sonudur, həm də yerin geoloji inkişafının başlanğıcıdır. Beləliklə, yerin planetar inkişafı 6-7 milyard il əvvəl başlamış, 2-2,5 milyard il davam etmişdir. Buna diqqət edirik. 6-7 milyard il baş, əvvəl başlayıb və nə qədər davam edib? 2-2,5 milyard il davam etmişdir. Dərsimiz bu qədər. Keçirik suallara. Öyrəndiklərinizi tətbiq edin. Mətnə oxuyun, ordakı 5 səhv fikri müəyyən edin. Gəlin baxaq. Yerim planet kimi formalaşması. Yer kürəsi yaranarkən ağır maddələr mərkəzə yığılmış və nüvəni əmələ gətirmişdir. Burada problem varmı? Yoxdur. Həqiqətən də dedik ki, nüvə ağır elementlərdən əmələ gəlmişdir. Yüngül maddələr isə yer qabığında toplanmışdır. Burada yer qabığında sözü səhvdir. Çünki yer qabığında toplanmamışdı. Dedik yerin nisbətən üst təbəqələrinə toplanmışdı. Sərf yer qabığı sözü səhvdir. Yerin nüvəsində gedən adiaktiv parçalanma reaksiyaları maddələrin əriməsinə səbəb olmuşdur, düzdür? Bu ay erasının başlanğıcı idi. Nüvədən kütləvi vulkan fışqırmaları başlandı. Xeyr, nüvədən başlamır, mantiyadan başlayırdı. Bunun nəticəsində nüvənin üzərində manteqa yaranı. İndi biz əgər bu cümləni səhv deyiriksə, bundan sonra bunun nəticəsində sözü də əlbəttə ki, səhvdir. Mantiyanın üzərində isə nazik yer qabı Volkanların püskürməsi ilə çıxan zərərli qazlar yerin ətrafında toplanaraq ilkin atmosferi əmələ gətirdi. Bu da düzdür. Yer qabığı yarandıqdan sonra lavanın yer səthinə çıxması kəskin artdı. Xeyr, artmır, azalır. Niyə? Çünki dedik yer qabığı yaranır, yerin səthi qalınlaşır və e, deməli lavanın yer səthinə çıxması azalır. Atmosferdə temperatur yuxarı qalxdı. Yuxarı qalxmır. Vulkan deməli vulkanın çıxmağı azalanda temperatur da getdikcə aşağı düşür. Kütləvi lava püskürmələri eyni zamanda yer qabığını və atmosferi yaratdı. Eh, planetar inkişafın sonunda Dünya okeanı pantlas meydana gəldi. Bunlar da düzdür, problem yoxdur. Gəlin baxaq. Yerin təbəqələrini onların yaranma ardıcıllığına görə gədimdən cavana doğru düzün. Gəlin düzək. 1-ci növə, litosfer, atmosfer, növə, hidrosfer, biosfer, mantiya. 1-ci nə yarandı? Ən dibdə dedik, növə yarandı. Daha sonra nə yarandı dedik, mantiya yarandı. Bundan sonra nə yaranır? Litosfer, yəni yer qabığı. Sonra nə yaranır? Atmosfer, hidrosfer və sonda da biosfer. Gəlin onları rəqəmlərlə düzəyək, çünki bu da çox Müzakirələr səbəb olmuş suallardan bir idi. Deməli nə dedik? 1 3 3-dən sonra nüvə, daha sonra dedik mantiya 6. Daha sonra nə dedik? litosfer, sonra dedik, eee, deməli atmosfer 2, sonra hidrosfer 4 və ən sonunda da 5 biosfer. Canı təbiqən ən sonunda yaranıbdı. Keçdik digərinə. Yerin təbəqələrinin yaranmasını göstərən sxemi dəftərinizə çəkin və tamamlayın. Bu da bayaqdan oxuduğumuz şeylərdir. Gəlin buna sxem şəklində baxaq. Deməli, ilkin səyahət yerin yaranması dediyi 6-7 milyard il əvvəli hal edir. Daha sonra ondan sonra nə yaranmışdır? Yerin daxilində temperatur artır, mantiya maddələri əriyir. Sonra nə olur? Əriyəndən sonra kütəvül kampskirmələri ayırası olur və iki dənə şeyin arasında yaranır. İlkin yer qabığı yaranır və ilkin atmosfer əmələ gəlir. Bunlardan da hidrosferin, yəni pantlasın yaranması olur. Dedik ki, əvvəlcə atmosfer, sonra da hidrosfer yaranır. Bu da çox asandır. Keçirik digər ə, suallarımıza. Hansı ərazilərdə dərin neft quyuları və şaxtalarda, yəni mədənlərdə temperatur daha yüksək olar? Gəlin baxaq. Ümumiyyətlə neft deyəndə ağlımıza məsələn İran Körfəzi gələ bilər, Şimal dənizi gələ bilər, Kaliforniya gələ bilər, amma temperaturun yüksək olması üçün orada seismik cəhtdən fəal ərazilər olmalıdır. Odur ki, biz burada hansıları deyirik? Ant Dağlarını götürürük, çünki orada vulkan zəlzələ aktivdir və Kaliforniyanı götürürük. Orada da seismik cəhtdən fəal ərazilərdir. Fə qədəsən sonra yeniin təbəqələrin yaranması haqqında qısa təqdimat hazırlayım, buna da ehtiyac duymuram. Növbətə dərslərimizə görüşərik. Ümid edirəm ki, hər kəsə aydın oldu. Sağ olun, özünüzə yaxşı baxın, dərslərinizə uğurlar. Hələlik.